Vətəni uğrunda şəhidlik zirvəsinə uçan 27 yaşlı Gizir Məhəmməd Məmmədovun bu gün doğum günüdür. Məhəmməd bu ilin sentyabrın 12-13 tarixlərində Kəlbəcər-Laçın istiqamətində düşmənin törətdiyi təxribatın qarşısını alarkən şəhidlik zirvəsinə qalxıb. Əməkdaşlarımız şəhidimizin doğum günündə Biləsuvarın Ağalıkənd kəndində onun məzarını və ata ocağını ziyarət edib. Vətən müharibəsində yerli nəsil hərbçilərimiz şərəfli döyüş yolu keçərək şanlı tarix yazdılar. Belə qorxmaz fədaçı oğullarımızdan biri də Şəhid Gəzir Azərbaycan bayrağı ordenli Məhəmməd Bilal oğlu Məmmədovdur. 1995-ci il dekabrın 15-də Biləsuvarın Ağalıkənd kəndində dünyaya göz açan Məhəmməd ailənin kiçik oğlu övladı olub. Uşaqlıqdan atana üçün öz şirinliyini daddıran Məhəmməd böyüdükcə vətənpərvərliyi ilə də hər kəsin qəlbində yer tapıb. Bu vətənpərvərliyi, qorxmazlıq onu əskeri xidmətindən sonra da vətən keşiyinə çəkib aparıb. O 2020-ci ilin iyul ayından ordumuzun quru qoşunlarında müddətdən artıq həqiqi hərbi xidmət quludusu kimi xidmətə başlayır. Çox çəkmir ki, düşmənə qarşı ürəyində bəslədiyi intiqam istisini həyata keçirmək məqamı yetişir. Vətən müharibəsində Məhəmməd Füzuli istiqamətindən başlayaraq Şuşayədək 44 günlük döyüşün son anlarına kimi düşmənlə üzbəüz geri çəkilmədən onlara qan uddurur. Hər dəfə gələndə gedəndə şəhidlərin laşığını çəkdirib baxardı və deyirdi ki, "Gedilməsiniz qan azimlər əhad olmayın." Bir öldü, bəli, o getdi, komanda kursu keçdi, 2 aylıq Oradan məzuniyyətə gələndə gördüm o qədər sevinir, belə sevinci əkdi belə güləy. Demə belə belə maşınla rəng görəndə teatr komandası üzəlmişəm. Elə bil ki arzuma çatmışam. Orada da 600 nəfər deyəsən gəlmişdi. Orada 8-ci yerə çıxmışdı. Mənə zəng elədi ata, mən təbrik edə bilərəm, mən 8-ci yerə çıxmışam. Oğlum məsələn bəli belə sözü deməyim, ata üçün fəxrdir də. Yəni mənim övladım vətənpərvər yetişib, vətən vətən oğluna döyüşür. Vətən müharibəsindən alnı açıq zəfər qələbəsi ilə çıxan qəhrəmanımız illərlə həsrətinin çəkdiyimiz azadlaşan Kəlbəcər torpaqlarında xidmətini davam etdirir. Bu ilin sentyabrın 12-si və 12 tarixlərində həmin istiqamətlərdə düşmənin geniş miqyaslı təxribatının qarşısını alarkən Məhəmməd Hüsnər və rəşadət göstərərək tabelindəki əsgərləri mənfur düşmənin gülləsindən qoruyaraq özü şəhadətə ocalır. Sentyabrın 12-si axşam saat 9 idi Zeynvärdə. Atası da oturmuşdu. Atası ilə bir iki cümlə danışdı. Dedi, "Mama yanındadır." Dedi, "Bir mamaya." Mənə mama demirdi. Həmişə ana deyərdi mənə. Anaya bir verdim. "Mehmed, mama qurban, necəsən? Nə var? Nə yox? Yaxşım, amma sağ ol. Yaxşiyam. Özdə mərhəət olun. Zəhmətinizə halal eləyin mənə." "Mama qurban, nə olub? Çörəksizə də yemisən? Öz başda başqa sözə atı, heç vaxt deməzdi içən." "Yaxşıdır, amma yaxşı sağ ol. Hələlik." Salamət qalın. Salamət qalın, telefon söndü də. Səhər səhər də durmuşam mən öz işimi görürəm. Bir də de gördüm də o deyirlər filan kəs evin yanında şəhid gələcək. İndi Məhəmməd ilk doğum gününü 27 yaşını cənnətdə qarşılayır. Çənd qəbristanlığında dəfn olunan şəhid komando Gizir Məhəmməd Məmmədov vətən mübaribəsindən sonra Füzulünün azad olunmasına görə, Xocabəndin azad olunmasına görə cəsur döyüşçü, vətən mübaribəsi iştirakçısı medalları, ölümündən sonra isə vətən uğrunda Şuşanın azad olunmasına görə medalları və Azərbaycan bayraq ordeni ilə təltif olunub. Əliyüb Türçay, Samir Qurbanov, Zahid Aydınoğlu, biləs var.